Şəmkir rayon icra hakimiyyətində operativ bir pəncərə xidməti yaradılıb. Operativ xidmət mərkəzinin fəaliyyətini təmin etmək məqsədi ilə yeni bina inşa olunub. Burada məlumat masası, server otağı, böyük monitor, 12 nəfərlik dəyirmi masa, növbəliyi təyin edən terminal, ödəmələrin həyata keçirilməsi üçün milli ön aparatı, 20 ədəd kompüter dəsti mövcuddur. Mərkəzdə İctimai Nəzarət Şurası üçün də xüsusi yer ayrılıb. Binanın açılış mərasimində Prezident Administrasiyasının məsul əməkdaşı Orxan Mürsəlov, Milletvekili Kamran Bayramov, rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri iştirak ediblər. Bir pəncərə xidmət mərkəzinin fəaliyyət istiqamətləri haqqında məlumat verən Alim Paşa Məmmədov bildirib ki, mərkəzdə vətəndaşlara daha yaxşı xidmət göstərmək üçün bütün qüvvələr səfərbər ediləcək. Qeyd edək ki, Şəmkir rayon icra hakimiyyəti bir pəncərə xidmət mərkəzində vətəndaşların qəbulu prosesi tam yeni sistem əsasında aparılıb. Müraciətlərin araşdırılması və müvafiq qərarların qəbulu işi innovativ standartlara uyğunlaşdırılıb. Rayon əhalisinə operativlik, şəffaflıq prinsipləri əsasında xidmət göstərən mərkəz sənədlərin rahat qəbul edilməsini, süründürməçilik və korrupsiyanın qarşısının alınmasını, həmçinin vətəndaşın eyni vaxtda və vahid məkanda rayon icra hakimiyyətinin bütün struktur bölmələri ilə ünsiyyətdə olmasını təmin edir.